Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənən məşğul olan 9-cu sinif buraxılış imtahanı hazırlıq test kitabçasından səhifə 123-də olan tapşırıqların izahını verəcəm. Mövzumuz adi bolluq qəsrlərdir. Baxırıq əvvəlcə 106-cı tapşırığa. Veribdir ki, 5-də 1, üstə gəl, 7-də 3, üstə gəl, 9-da 1. A-ya bərabər olarsa, bizdən 5-də 1, üstə gəl 7-də 1, üstə gəl 9-da 2 cəmini soruşur. Bu cəmi bir B ilə ifadə edirəm və sonda B-ni tapacağım, nəticəmiz B olacaq. İndi bu tənliyin, ikinci tənliyin hər tərəfini 4-də vuraq. Birinci tənli bərabərliyi belə deyək, olduğu kimi qalır. İkinci bərabərliyin hər tərəfini 4-də vururuq. 5-də 1-i 4-də vuranda 5-də 4, 7-də 1-i 4-də vuranda 7-də 4, 9-da 2-ni 9-da 2-ni 4-də vuranda 9-da 8 bərabərdir. B-ni 4-də vuranda 4B. İndi bu iki tənliyi toplayaq. Tərəf-tərəfə toplayıram. 5-də 1-in üstünə 5-də 4 gəlirəm. Eləyir 5-də 5. Üstə gəl. 7-də 3-ün üstünə 7-də 4 gəlirəm. Olur 7-də 7. Üstə gəl. 9-da 1-in üstünə 9-da 8 gəlirəm. Olur 9-da 9. Bərabərdir. A-nın üstünə 4B-yə gəlirik. Daha sonra 5-də 5 1 deməkdir. 7-də 7 1 deməkdir. 9-da 9 1 deməkdir. 1 üstə gəl 1 eləyir 3. Bərabərdir. A üstə gəl 4B-yə. Buradan indi B-ni tapırıq. Nəyə görə? Çünki B-ni əvəz eləmişdik yaxı bizdən tələb olunan cəmi B ilə əvəz eləmişdik. İndi B-ni tapsaq nəticə əldə olunacaq. Buradan 4B bərabərdir. 3 çıxılsın A-ya. B ilə bərabərdir. 3 çıxılsın A bölünsün 4-ə. Nəticə olur 3 çıx A böl 4. Baxaq indi cavaba. Doğru cavab olur D variantı. Baxaq, indi 107-ci tapşırıqa. Növbəti 107-ci tapşırıqda deyir, aşağıdakı kəsirlərdən hansını sonlu onluq kəsir şəklində göstərmək olmaz. Biz mövzu izahında qeyd eləmişdik ki, kəsirin məxrəci, əgər ixtisar olunmayan kəsirin məxrəci, məxrəcin sadə vuruqları 2 və 5-lərdən ibarətdirsə, bu kəsiri sonlu onluq kəsir şəklində göstərmək mümkündür. Yox, əgər 2 və 5-dən başqa vuruq varsa, bu zaman həmin kəsir sonlu onluq kəsir şəklini göstərmək olmaz. A bəndinə baxırıq. Məxrəc 2-dir. Deməli, bu kəsir sonlu onluq kəsir şəklini göstərmək mümkündür. B bəndində məxrəc 4-dür. 4-ün vuruqları yalnız 2-dən ibarətdir. Bəli, deməli, bu kəsirdə sonlu onluq kəsir şəklini göstərmək mümkündür. C bəndinin məxrəci 6-dır. 6-nın vuruqları 2 və 3-dür. Gördüyünüz kimi 2 və 5-dən başqa bir ədəd iştirak elədi burada. 3. Deməli, bu kəsiri biz sonlu onluq kəsir şəklində göstərə bilmərik. Doğru cavab C variantı olur. 8-in də vuruqları yalnız 2-dir. 10-un da vuruqları 2 və 5 olduğuna görə bu iki kəsiri də sonlu onluq kəsir şəklində göstərmək mümkündür. Deməli, cavabımız olur C variantı. 108-də deyir, sxemə əsasən X aşağıdakılardan hansı ola bilər? A bərabərdir 2 olduqda sonsuz onluq kəsirdir. Bax, burada belə bir kəsir verib. A böl X. Deyir ki, A 2 olduqda bu sonsuz onluq kəsirdir. A 4 olduqda sonsuz onluq kəsirdir. A 3 olduqda sonlu onluq kəsirdir, soruşur. Deməli, bizdə deyir, X aşağıdakılardan hansı ola bilər, soruşur. Deməli, A-ya 2 versək, 2 böl X olur. A-ya 4 versək, 4 böl X olur. A-ya 3 versək, 3 böl X olur. Yalnız bu halda sonlu onluq kəsirdir. Bu iki halda sonsuz onluq kəsirdir. Nə vaxt kəsir sonlu olur? Məxrəcin vuruqları yalnız 2 və 5-lərdən ibarət olarsa. Nə vaxt sonsuz olur? Məxrəcin vuruqlarında 2 və 5-dən başqa vuruq iştirak edərsə. Deməli, indi baxırıq. 5. A bəndində 5 deyir. Bax, deməli, bunlar 5-dir tutaq ki.
5 olsa, bu iki kəsir də sonlu olacaq. Çünki məxrəcin vurğuları yalnız 5-dən təşkil olunubdur. Deməli, bu kəsirlər də sonludur. Ona görə də 5 doğru cavab deyil. 6, 6, bu da 6 olsa, 6 olsa, burada deməli, ixtisarlara baxaq. Bax, bu olacaq 3-də 1, bu kəsir. Bu kəsir olacaq 3-də 2, bu kəsir ixtisar isə 1, 2. Gördüyünüz kimi, bu iki kəsirin məxrəci neçədir? 3-dür. Deməli, bu sonsuzdur. Bu kəsirin məxrəci neçə oldu? 2 oldu. Deməli, məxrəcin vurğuları yalnız 2-dən ibarətdir. Deməli, bu sonlu onluq kəsirdir. Elə cavabımız olacaq B variantı. Növbəti 109-da deyir, məxrəci 28 olan neçə ixtisar olunmayan düzgün kəsir var. Deməli, məxrəc 28 olub. Bu kəsir ixtisar olunmayandırsa, deməli, surətdəki bütün ədədlər məxrəcdəki 28 ilə qarşılıqlı sadə ədədlər olmalıdır ki, ixtisar getməsin. Bilirik ki, qarşılıqlı sadə ədədlər ixtisar olunmur da. 28-dən kiçik olan və 28 ilə qarşılıqlı sadə olan ədədlərin biz burada sayını tapmalıyıq. Əgər bu sayı tapsaq, onda deməli düzgün cavabı tapa bilərik. Bunu da necə tapırdıq? 28-i sadə qruplara ayırırdıq. 14, 2, 7, 7, 1. Daha sonra 28-in deməli qrupları nə oldu? 2-nin kvadratı vur 7 oldu. Biz verilən ədəddən kiçik və verilən ədədlə qarşılıqlı sadə olan ədədlərin sayını tapmaq üçün yazırdıq. Həmin ədədi vururduq. 1 çıxılsın, 1 bölünsün. Bax, bu A1. Vurulsun, 1 çıxılsın, 1 bölünsün. Bu A2. Bərabərdir. Olur 28 vurulsun. 1-dən 2-də 1 çıxanda 2-də 1 qalır. 1-dən 7-də 1 çıxanda 7-də 6 qalır. 7 ilə 28 7-yə ixtisar gedir. Burada 1 qalır. Burada 4. 4 ilə 2-yə ixtisar gedir 2-yə. Burada 1 qalır. Burada 2. 2-ni də 6-ya vuranda 12. Deməli, 12 dənə belə ədəd var. Bu deməkdir ki, 12 dənə belə kəsir var. Doğru cavabımız olur C variantı. Baxaq indi 111-ə. 111-də bu ifadənin qiymətini hesablayın deyir. Elə buradan bərabər qoyaq. 4-də 1-lə 5-də 1-ə ortaq məxrəc 20. 20-ni 4-də böləndə tamamlayıcı vuruq 5. 20-ni 5-ə böləndə tamamlayıcı vuruq 4. 5-in üstünə 4, 9. Bölməni vurma ilə əvəz edib ikinci kəsirin sürət məxrəcini yerinə dəyişirəm. Çıxılsın. 1 tam 3-də 2. Düzgün olmayan kəsirə çevirirəm. 3-də 5. Məxrəci tama vurub üstünə qüvvət əlavə olunur. Vurulsun. 0 tam 10-da 3-ü də kəsirə çevirsəm 10-da 3 edir. 20 ilə 10 ixtisar gedir 10-a. Burada 2 qalır. 2-də 9. Çıxılsın. 3-dən ixtisar gedir. 5 ilə də 10. 5-ə ixtisar gedir. Qalır burada 2-də 1. 2-də 9-dan 2-də 1 çıxanda 2-də 8 qalır. 8-də 2-yə böləndə 4. Deməli, doğru cavabımız olur 4 A variantı. Daha sonra 112-yə baxsaq, 112-də də ifadənin qiymətini hesablayın deyir. Bərabərdir. 1 tam 2-də 1. Çevirsək düzgün olmayan kəsirə 2-də 3. Çıxılsın. 1 tam 3-də 1. Düzgün olmayan kəsirə çevirsək 3-də 4 edir. Bölünsün. Burada da 2-də 1-in üstünə 3-də 1 gəlirəm. Ortaq məxrəcimiz 6 edir. 6-nı 2-yə böləndə 3, 6-nı 3-yə böləndə 2. İndi bu fərqi hesablayaq. Ortaq məxrəc 6, 6-nı 2-yə böləndə tamamlayıcı vuruq 3, 6-nı 3-yə böləndə tamamlayıcı vuruq 2. 3-ü 3-ə vursaq 9, 2-ni 4-ə vursaq 8. 9-dan 8 çıxanda burada 1 qalır. Bölünsün, bu da 6-da 5-dir. İndi bölməni vurma ilə əvəz edib ikinci kəsirin sürət məxrəcinin yerini dəyişirəm. Olur 5-də 6. 6-lar ixtisar gedir, qalır nəticəmiz 5-dən 1. Doğru cavabımız, yəqin ki, bu D variantıdır. Baxaq, aha, D variantı. 5-də 1. Növbəti, 113-də ifadənin qiymətini hesablayın deyil. Deməli, bu məxrəcdəki 4 qalxır sürətə, olur bu 3-də 4. Çıxılsın. Bu sürətdəki 3 düşür məxrəcə. Bu kəsirlər bölmə elədi ki, elə qısa yolunu deyirəm. 3 düşür aşağı, olur 12-də 1. Bunu belə izah edin. Bax, məsələn, 3-də 1 böl 4. Nə olur? 3-də 1 vur, əksi, 4-də 1. Görsünüz, 12-də 1. Yəni, bu ifadə 3-də 1 böl 4 kəsiri ilə 12-də 1-ə bərabərdir. Qısa yol olaraq deyirəm ki,
3-də 1 böldür deyil. Bu 3 elə məxrəcə düşür. Vurulur məxrəcəyə qiymətə cavab nəticə olur da. Yəni, bir də bu qədər əməli yazmağa ehtiyac yoxdur. Belə, indi bu mötərizədədir. Bölməni də vurmanı ilə əvəz edib. Burada kəsin sürət məxrəcinin yerini dəyişirəm. Olur, vur 8. Çıxıram. Ortaq məxrəcimiz 12. 12-ni 3-ə böləndə 4. 12-ni 12-ə böləndə 1. 4-4-də vuranda 16. 16-dan 1-i çıxanda 15. Vurulsun 8. 4-ə ixtisar edib 8-lə 12. Burada 3 qalır. Burada 2 qalır. 3-lə 15. 3-ə ixtisar edib. Burada 1 qalır. Burada 5. 5-i də 2-yə vuranda olur 10. Doğru cavabımız deməli Y variantı. Növbəti 114-dən. Növbəti 114-dən. Sürəti çevirək düzgün olmayan kəsirə. 2-də 3 olur. Məxrəcə 1 ilə 2-də 1-i toplayıram. Elə bu 1 tam 2-də 1 qalsın. Məxrəcə də 1 ilə 2-də 1-i toplayanda elə bu da 1 tam 2-də 1 eləyir. Üstə gəl. 1-dən 3-də 1 çıxanda olur 3-də 2. Məxrəcə 2-dən 2-də 3-ü çıxanda qalır 2-də 2-ni 2-yə vuranda 4, 3-ü çıxanda 1. Bu da olur 2-də 1. Bərabərdir. İndi 2-də 1-i 2-də 1-ə böləndə 1 eləyir. Üstə gəl. 3-də 2-ni 2-də 1-ə böləndə 3-də 4 eləyir. Burada bölüm göstərim sizə. 3-də 2 bölünsün 2-də 1 demək. 3-də 2 vurulsun 2 deməkdir. 2-ni 2-yə vuranda sürətdə 4, məxrəcdə 3. Olur 3-də 4. 1-in üstünə də 3-də 4 gələndə eləyir. 3-də 7-dir. Bunu da çevirirəm qarşıq kəsirə. 2 tam 3-də 1. Doğru cavabımız olur Y variantı. Növbəti 115-dən. İfadəsinin qiymətini hesablayın deyir. Bir çıxılsın 7-də 1, bir çıxılsın 7-də 2, bir çıxılsın 7-də 3. Bu şəkildə davam edir. 1-dən 7-də 1 çıxanda 7-də 6. 1-dən 7-də 2 çıxanda 7-də 5. 1-dən 7-də 3 çıxanda 7-də 4. Bu şəkildə davam edir. 1-dən 7-də 20 çıxanda mənfi 7-də 13. Burada, bax bu hissədə, elə bax bu aralıqda 1 minus 7-də 7 var. 1, 7-də 7 elə 1 deməkdir də. 1 minus 1, 1-dən 1-ə çıxanda eləyir 0. Elə, deməli, bu arada 1 dənə 0 var. Və 0-ı hansı dədə vursa, nəticəmiz olacaq 0. Ona görə də doğru cavab olur C variantı. Baxaq növbəti 116-ya. 116-dan deyir ki, İfadəsinin qiymətini hesablayın. Bərabərdir. 0 tam 4-də 3, 9-da 1 deməkdir. 9-da 3 deməkdir daha doğrusu. Çıxılsın. 0 tam 0 4-də 3-ü çevirsək, 90-da 3. Dövrü kəsirə çevirdim elə bir. Yəqin ki, bilirsiniz kəsirə çevirməyi. Amma məsələn, bunu göstərim. Məxrəcdə dövrdəki rəqəmlərin sayı qədər 9. Dövrlə virgül arasındakı rəqəmlərin sayı qədər 0. Sürətdə isə bax bu 2 rəqəmdən çıxıram qarşıdakı rəqəm. Bu 2 rəqəm 3 eləyir. Qabaqdakı rəqəm də 0 olduğuna görə 3 olur. Olur 9-da 3, 90-da 3. Bax bu cür çevrilir. Daha sonra məxrəcdə 0 tam 4-də 1. 4-də 1 dənə rəqəm olduğuna görə məxrəcdə 9 yazırıq. Sürətdə də 4-dəki rəqəmi, yəni 1-i. Burada da deməli məxrəcdə dövrdə bir dənə rəqəm var, bir dənə 9. Dövrlə vergi arasında bir dənə rəqəm var, bir dənə 0. Sürətdə də elə 1 olur. Bərabərdir. Sürətdə hesablasaq, ortaq məxrəz 90. 90-ı 9-a böləndə 10 eləyir. 13-ə böləndə 30-dan 3-ü çıxanda 27. Məxrəzdə 90. 90-ı 9-a böləndə 10. 10-dan 1-ü çıxanda 9 olur. 90-lar ixtisar edir. Qalır burada 9-da 27. Bunu da ixtisar edirsə 27-ni 9-a böləndə eləyir 3. Doğru cavab C variantı.
Növbəti, verilmiş ədədlərdən neçəsi bu ədədindən kiçikdir bizdən soruşur. Deməli, bir dənə fikir verin bizə verilən bu ədədə. Olur 0 tam, bizə verilən bu ədəd 0 tam, onda 1 dövrdə 2 nəyə bərabərdir? 0 tam 1, 2 dövr eləyən rəqəmimiz 2-dir də bu şəkildə. İndi gəlin verilən ədədləri yazaq. Bax, verilən ədədlər 1-i 0 tam 10-da 1, dövrdə 21 bərabərdir. 0 tam 1, dövrdə 21, yəni 21 də dövrədir. İkinci rəqəm 0 tam 1, dövrümüz 12. Bu da belə deməkdir. 0 tam 1, 12 bu da dövrədir. Və aşağını silək. Növbəti rəqəmi yazaq ki, növbəti rəqəmimiz 0 tam dövrdə 12. Yəni 12 burada dövrədir. Növbəti rəqəm 0 tam 12-dir. Növbəti rəqəm 0 tam %21. Yəni 21-dir burada dövrədən rəqəm. İndi baxaq. Burada bizə deyir ki, bu ədəddən kiçik olsun. Hamısının tamı 0-dır. Keçirəm kəsir hissələrinə baxıram. Burada birinci, onda bir yerində 1 durur. Burada da 1 durur, burada da 1 durur, burada da 1 durur. Burada da 1 durur, burada isə 2 durur. Bu ən böyüyüdür. Ona görə çıxıram bunu. Bizə ən kiçiyi lazımdır. İndi keçirəm %1 mərtəbəsinə. Burada 2 durur %1 mərtəbəsinə. Görək 2-dən kiçiyi hansıdır? Burada 2 durur, burada 1 durur. Bu cavab ola bilər. Burada 2 durur, burada da 2 durur. Bəli, deməli bu cavabdır ki, bu bizim verilən ədəddən kiçikdir. Çünki artıq %1 mərtəbəsində 2-dən kiçik ədəd oldu. Bu da hansıdır? 0 tam, onda 1. Dövrdə 12. Neçəsi soruşur? Neçəsi soruşursa, bu birinci. Biri oldu. Sonra növbətləri yoxlayaq. Burada yenə mində bir mərtəbəsində 2-dir. Burada mində bir mərtəbəsində nədir? 1-dir. Bu da deməli kiçikdir. Bu da kiçikdir, bu da kiçikdir. Bunu da saydıq. Burada 2 durur. Bəli, eynidir. Buna hiç baxmırıq. Bu kiçikdir, özür istəyirəm. Bunu artıq seçmişik bir cavab olaraq. Burada 1 durur. Bu da kiçikdir deməli. Mində bir mərtəbəsi 1 olduğuna görə. Bunun mində bir mərtəbə, bu 0-dır sonları. Mində bir mərtəbəsi 0-dır. Bu da kiçikdir deməli. Deməli, 4 dənəsi kiçikdir. 1 dənəsi böyükdür. Biz də onda cavab olaraq 4-ünü götürürük. Doğru cavab D variantı. 118-ə baxaq. Növbəti 118-də deyir A, B və C rəqəmlərdir. 0 tam 4 dövrdə A, B, C bərabərdir. 0 tam C, A dövrdə B, 47. Aha, bizdən A çıxı B üstə gəl C ifadəsinin qiymətini istəyir. Bax, bu nədir? 0 tam 4 dövr eləyən nədir? A, B, C, A, B, C bu şəkildə dövr edir. Bərabərdir. Digərini yazıram. 0 tam C, A burada durur. B, 47 dövr edir. B, 47 və s. bu şəkildə dövr edir. Digərin eyni yerdə duran qiymətlərə baxaq. Tam hissələr hər ikisi 0. Onda bir yerində burada 4 durur, burada C durur. Deməli, C-nin qiyməti nədir? 4. %1 yerində. Onda birlər, %1-lər. %1 yerində A durur. Burada da A durur. Bundan qiymət təyin edəmirik. Keçək digərinə. Mində bir yerində burada 5 durur. Burada B durur. Deməli, B-nin qiyməti 5-dir. C 4-dür. Bax, artıq buradan A-nı təyin edə bilirəm. A neçədir? 7-dir. A da oldu 7. Bizdən A çıx, 5 üstə gəl C ifadəsini istəyir. 7 çıx, 5 üstə gəl 4. 7-dən 5-i çıxanda 2, üstünə 4 gələndə 6. Doğru cavabımız olur C variantı. Baxaq 119-a. 119-da deyir ki, sürəti 1-ə bərabər olan adi kəsirlərə alikvot kəsirlər deyilir. K-nın neçə qiymətində K/24 düzgün kəsirinin qiyməti alikvot kəsirə bərabər olur. Deməli, 1-i belə, 24-də 1. Sürət 1-dir də. Növbətisi 24-də 2. Deyərsiniz ki, burada sürət 2-dir, amma bunu ixtisar edəndə 12-də 1. Sürət yenə 1 olur gördüyünüz kimi. Ona görə bunu da sayırıq. İxtisar edib sürətdə 1 qalası kəsirləri sayırıq. 24-də 3. Bunu da sürət mərkəzini 3-ə ixtisar etsək, sürətdə 1 qalar.
24-də 4, 24-də 6, 24-də 8, 24-də 12 və 24-də 24. Gördüyünüz kimi bunların hamısında biz ixtisar elədikdə sürətdə 1 qalacaq və adekvat kəsir olacaq. Neçədən kəsir oldu? 4, 4, 8 dənə. Doğru cavab A variantı. Növbəti 120-dədir. K bölü A kəsri, K bölü A, düzgün kəsri, K'nın hər bir natural qiymətində sonlu onluq kəsir olarsa, A aşağıdakılardan hansı ola bilər? Deməli, K'nın hər bir natural qiyməti üçün bu sonludur. Deməli, məxrəzdəki A mütləq 2 və 5-in, elə ki, məxrəzdəki A'nın sadə vurğuları yalnız 2 və 5-lərdən ibarət olmalıdır. Çünki K'nın hər bir qiymətində bu kəsir sonludursa, yəni K elə bir ədəddir ki, məxrəzdən ixtisar oluna da bilər, olunmaya da bilər. Hamısı bura daxildir. Ona görə də məxrəzi mütləq biz 2 və 5-in vurğularından, yəni sadə vurğuları 2 və 5 olan ədədlərdən seçməliyik. 30-un vurğularına baxsaq, 2, 3 və 5-dir. 3 var burada. Ona görə bunu seçmirik. B bəndinə baxsaq, 32-nin vurğuları yalnız 2-dən ibarətdir. Bəli, elə cavabımız bu olacaq. C bəndinin vurğularının içərisində 17 var. D bəndinin vurğularının içərisində 3 var. Ona görə bunu da saymırıq. Y bəndinin vurğularının içərisində deməli 19 var. Ona görə bunu da saymırıq. Və doğru cavabımız oldu B variantıdır ki, yalnız vurğuları 2-dən ibarətdir. Belə uşaqlar səhifə 120-də olan tapşırıqların izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.